Hədisdə var, Peyğəmbər daxil oldu məscidə, süb vaxtı idi, süb namazında. Yaxşıdır da, adam imkanı olsa gəlsin, süb namazını məsciddə qılsın. Yəni, Peyğəmbər sübləri məsciddə qılarmış süb namazlarını. Yaxşıdır, məscidin məsələn kim ki yanında, yaxınlığında yaşayır, özümüzü Peyğəmbərə oxşadaq da, gələk məsələn süb namazını da məsciddə qılaq. Bəzilərimizin zöhr namazı üçün, qoy bunu bilək ki belədir, ha? Şam namazı üçün bəhanəmiz var ki, ilahi, mən işləyirəm də, çata bilmirəm cəmaat namazına. Reyb yoxdur, sən işdən gələ bilməzsən ki, zöhr namazını cəmaatla qılasan. Olmur, alınmur, buna Allah da başa düşər. Amma süb namazında ki, işləmirsən, durub gələ bilərsən də cəmaat namazı qılasan. Buna ki, gəlmirsən, zöhrü Allah sənin üçün başa düşər, amma sübhü başa düşməz. Axı, sən işə getmirdin həmin vaxt, sən evdə idin də. Eləyə bilərdin, gələsən, məsciddə qılasan.